Bugün Heydər Əliyev mərkəzində Azərbaycan Dövlət Gömrük Komitəsinin təşkilatçılığı ilə xarici ticarət iştirakçılarının 2-ci Respublika Forumu işə başlayıb. Forum gömrük sahəsində islahatlar, yaşıl dəhliz sisteminin tətbiqinin nəticələri və perspektivlər mövzusuna həsr edilib. Forumda ilk öncə gömrük sahəsində islahatlar, nəticələr, perspektivlər barədə video çax nümayiş etdirilib. Öz peşəsini yaxşı bənimsəmiş adam olsun. 900-dən artıq iş adamının, xarici diplomatik korpus nümayəndələrinin və rəsmi şəxslərin iştirak etdiyi tədbirin açılış mərasimində çıxış edən Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, təməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan gömrük siyasəti və bu siyasəti uğurla davam etdirən Cənab Prezident İlham Əliyevin apardığı islahatlara toxunub və islahatların uğurlu məntiqi nəticələrindən danışıb. Səfər Mehdiyev islahatların gömrük xidmətində perspektivlərə zəmin yaratdığına da diqqəti cəlb edib. Gömrük Komitəsinin sədri islahatlar çərçivəsində reallaşdırılan yaşıl dəhliz barədə məlumat verib və bu layihənin ölkə iqtisadiyyatında əldə olunan müsbət nəticələrə, həmçinin gələcək perspektivlərə də zəmin yaratdığını forum iştirakçılarının nəzərinə çatdırıb. Kənd təsərrüfatı naziri İnam Kərimov islahatların məntiqi nəticəsi kimi əldə olunan uğurlar, nailiyyətlər ölkənin kənd təsərrüfatı sahəsində perspektivlərindən danışıb. İnam Kərimov ölkə başçısının diqqət və qayğısını, dövlətimizin sahibkarlar üçün yaratdığı mümbit şəraiti, iş adamları üçün ayrılan subsidiyaları, edilən güzəştləri xatırladı və bildirib ki, bütün bunlar ölkə iqtisadiyyatının inkişafına xidmət edir. Tədbirdə BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzayı, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Ziyad Səmədzadə, Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin sədri Orxan Məmmədov, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı və digər rəsmilər çıxış ediblər. Çıxış edən natiqlər forumun əhəmiyyətindən ölkə başçısı cənab prezident İlham Əliyevin rəhbərliyi ilə ölkədə aparılan islahatlar sayəsində əldə edilən uğurlardan, nailiyyətlərdən danışıb forumun işinə uğurlar arzulayıblar. Mirqəmər Mənsimova, İnam Hacıyev, Orxan Elxanlı, Səs TV. Lider çox vacibdir.